Ne oldu? Yox, hiçbir halda mən bu adamla ünsiyyət qura bilmirəm. 2 saat mən bunun üçün getmişəm mağazaya. Qəşən paltar seçmişəm, bahalı almışam. Mənə bir sifət edir. Gündar, bəlkə sən açıq saçıq geyinirsən, bu da onun xoşuna gəlmir. Emil biraz başqa tip kullandı da, sən bilmirsən Emil'in xasiyyəti. Ana, açıq saçıqlıq deyil de, hiç üzümə baxmır. Mən görəndə bir düşmənini görür. Ay kız, adam xəstədir. Reanimasiyadadır, təzə ayılım. Və ki, harasısa ağrıyor, sən elə hər şeyi problem edirsən. Yox, ağrımır. Yanından çıxanda tip bacısı ilə danışdım. Dedi, Natiq aydan getirib Emil'in yanına. Ne? Natiq axı onu başqa adama vermək istəyirdi. Bəlkə Natiq ki, başda oynuyor. Nə danışırsan? Onun ciğerini çıxardaram hemen. Onun elədiklərinin 5-də 1-ini mən Kamala desəm, onun başını mən açar. Yox, sən heç. Mənim ağlımda bir plan var. Görək nə olur. Çıxmırsan, saat gör neçədir. Yox, sən get, mənim 5 dəqiqəli işim var. Gözlüyürüm de çölde ışığı kurtarıp bir yerde tutun. Bu Natiqə baxın. Bilmirsən nəyə xidmət edir.